Assalamu alaikum. Mənim ismim Səncər, fəmiliyam Səbirov. Mən hazır arxitektur və dizayn yönəlişini 228-ci qruxunda oxuyman. Mən özü YouTube-da şu arxitektur haqqında videolarını görüşkin, planların videosunu görüş qızı qərədi. Şunda, şu vaxtda YouTube-da nə data kanalını, balıqını bölüb, arxitektur haqqında videolarını görəyənimdə şu kurs haqqında məlumatı ekib oldum. Keyin birə gəlib kursa yazıldım. Kursumuz özü 4 aylıq. Hazır birinci ayda bizə fakat AutoCAD-da işləşini öyrəndik. Plan düzüb, onu 3D şəklində gətirdik. İndi keyingi aylardan bizə 3D Max-da işləyir. Keyin 3D Max-da planın haqiqi real şəklinə gətirişini öyrənəmiz. Bizə dərs cərəyanları cüdə zor. Dərs cərəyanlarına 3 saat bərilgən. Bunda 2 saat oxucumuz bilən işləyimiz. Dərs ötələdi. Ürgətilinədi. Keyin bir saat praktiki üçün, yəni özlərimiz individual işləş. Əgər bizə də praktikadan keyin muamma bulub, düşünməçilik bolsa, keyingi dərsdə bizədən soraladı. Yəni keyingi dərsdə düşünməyən nəsələr izə bağmı, şulan soran deyə hər bir nəsə qalıb getməsində öyrənilinədi. Mən Oxford Universitetini arxitektura yönəlsən tapşıracaqım, çünki ingilis dil və arxitektura öyrənən turpman. Həm yerə grant yutuş üçün məndə qoşumça diplom, keyin qoşumça əvzəllik bolsa gərək başqa okulçulardan. Çünki mən bu kursunu oxutma hazırdır. Mən qorxmasından ait alaman, arxitektura sahəsi bu haqiqi gələcək kəsilənlərindən biri hesablanadı və mən bu sahəni tengdaşlarıma, dostlarıma bərçə-bərçəyə tavsiyə qılamam, örgənclərini.